Prezident İlham Əliyev noyabrın 4-də Fələstin dövlətinin xarici işlər naziri Riyad Əl-Malikini qəbul edib. Dövlətimizin başçısı Azərbaycanın Fələstin məsələsinə münasibətdə daim həmrəylik nümayiş etdirdiyini və dəstəyini əsirgəmədiyini qeyd edərək, noyabrın 5-də Bakıda keçiriləcək Fələstin dövlətinin Asiya ölkələrindəki səfirlərinin toplantısına Azərbaycan ev sahibliyi etməsinin bunun bariz nümunəsi olduğunu vurğuladı. Prezident İlham Əliyev Azərbaycanın BMT-nin müvafiq qətnamə və qərarlarına uyğun olaraq Fələstin məsələsinin iki dövlət prinsipi əsasında həllini dəstəklədiyini və bu mövqeyinin beynəlxalq təşkilatlar çərçivəsində bir mənalı şəkildə ifadə olunduğunu qeyd etdi. Dövlətimizin başçısı Azərbaycan İslam həmrəyliyinin gücləndirilməsinə ardıcıl surətdə töhfə verdiyini bildirdi. Fələstin dövlətinin xarici işlər naziri Riyad Əl-Maliki Fələstin prezidenti Mahmud Abbasın salamlarını və ən xoş arzularını dövlətimizin başçısına çatdırdı. O Azərbaycanın Fələstin dövlətinin Asiya ölkələrindəki səfirlərinin toplantısına və əvvəlki illərdə Fələstinlə əlaqədar müxtəlif humanitar tədbirlərə ev sahibliyi etdiyi üçün prezident İlham Əliyev və Fələstin dövləti adından dərin minnətdarlıq bildirdi. Riyad Əl-Maliki dövlətimizin başçısının 2017-ci il dekabrın 13-də İstanbulda keçirilmiş İslam Əməkdaşlıq Təşkilatının Qudüs məsələsi ilə bağlı fövqəladə zirvə toplantısında iştirakı və çıxışının yüksək qiymətləndirildiyini vurğuladı. Fələstin dövlətinin xarici işlər naziri Riyad Əl-Maliki Azərbaycanın beynəlxalq ictimaiyyətdə böyük hörmət və nüfuza malik dövlət olduğunu deyərək, ölkəmizin 2019-2022-ci illərdə qoşulmama hərəkatına uğurlu sədrlik edəcəyinə əminliyini ifadə etdi. Prezident İlham Əliyev Fələstin dövlətinin prezidenti Mahmud Abbasın salamlarına görə minnətdarlığını bildirdi, onun da salamlarını Fələstin prezidentinə çatdırmağı xahiş etdi.